göre diyetologlar ne yazıb, ət əvəz edən unikal məhsul olduğu üzə çıxdı. Bu nədir? Zeytuna da oxşuyur. Yox, yaşıl noxud. Diyetolog Yelena Solomatina yaşıl noxudun ət əvəz edən unikal amin turşusu təkminə malik olduğunu deyib. Yaşlı adamlara deyə bilərim ki, yaşıl noxud ət əvəz edir. Adamı söyər, batırar, deyir, mən ət istəyirəm, ət yemək istəyirəm, kotlet istəyirəm, küftə istəyirəm, bozbaş istəyirəm. Bəli, eks bu barədə Sputnik radiosuna müsahibəsində danışıb, bildirib ki, yaşıl noxudun tərkibində çoxlu B vitaminləri və fol turşusu var. Dadı verə bilər, nə isə əvəz edə bilər də, yəni o vitamin kimi, amma vanadium və bor kimi elementlər var ki, bunlar iltihabla mübarizə aparmaq, sümük sıxılığını artırmaq, kalsium, magnezium, fosforun daha yaxşı mənimsənilməsi üçün hal lazımdır və noxudda beynin idrak imkanlarının normal formalaşması, qaraciyərin normal işləməsi üçün lazım olan çoxlu xolin də var. Eyni zamanda diyetoloq bu məhsulun bəzi insanlar üçün zərərli olduğunu qeyd edib. Bu yüksək səviyyədə sidik turşusu duzları qut və ya böyrək daşlarından əziyyət çəkənlərə aiddir. Noxud həzm edilməsi olduqca çətin bir qidadır, düzdür. Elə mən də demək istəyirdim, məsəl ki, lobyadır, mərcidir, sonra noxudun özüdür, bu da yaşıl noxuddur, fərqi yoxdur. Çünki adamlar yiyəndə deyirlər ki, həzmə getmir, çətinlik çəkirik. Böyük miqdarda yeyilərsə, xoşa gəlmə sislər verə bilər, qaz meydana gəlməsi, metabolizm, əlbəttə ki, mədə bağırsaq traktının hər hansı bir xəstəlik, xüsusən də qastrit, xoralar, kolit kimi hər hansı bir iltihab prosesi varsa, noxuddan uzaq durmalısın, həkim yekunda qeyd edib. Amma deyirsiniz, düzdür, bəzi yaşıl noxudun tərkibində elə var ki, o ətə əvəz edir. Nə bilsən, deyildi, V, B, C, D vitaminlər var. Amma ət ətdir. Kələmdə olması, yarpaqda olması, üç bacıda olması. Adamlar var ki, deyir ki, yox, mən üç bacıda olması yemək istəyirəm. Məndən bu qədər. Sara Səfra.